Bərdədən olan şəhidimiz Təbriz İlqaroğlu Cəfərov. Səid Həsənoğlu Ədilov. Şəhid Oruc Vaqifoğlu Cəfərov. Şəhid Aqil Mətləboğlu Quliyev. Şəhid Ceyhun İsmailoğlu Rızayev. Can Şəhid Rəşad Nadimoğlu Nadirov. Şəhid Baloğlan Müdahət oğlu Nağiyev. Şəhid Şahmuras Əyib oğlu Hümbət Zadə. Şəhidimiz Xudayar Yusif Zadə Müslim oğlu. Şəhid Ərastun Arif oğlu Xıdrov. Şəhid Ezamin Kemal oğlu Təhməzov. Şəhid İlyas İtibar oğlu Şəhvələdov. Şəhid Samir Şamil oğlu Ələkbərli. Şəhid Fəxri Elmir oğlu Qəribzadə. Şəhid Devran Fazil oğlu Naybov. Şəhid Mehman Nərman oğlu Qəmbərov. Məmiş yoldaşım Anar, yerin cənnət olsun. Şəhid Anar Hüseynov Rəhim oğlu. Şəhid Elməddin Fərman oğlu Hüseynzadə. Şəhid Xəqani Kəmran oğlu. Şəhid Turqut Fikrət oğlu Zeynalov. Şəhid Eltun İlman oğlu Qarayev. Şəhid Ziya Niyazi oğlu Əsənov. Şəhid Elvin Məhiyyəddin oğlu Səfərov. Şəhid Basim Tofiq oğlu Ağayev. Və 1-ci Qarabağ müharibəsinin Bərdədən olan şəhidləri. Allah hər birinə rəhmət eləsin. Ruhları şad olsun. Heç bir şəhid unudulmamalıdır. Bizim üçün bütün şəhidlər eynidir. Bu isə naməlum şəhiddir. Ruhun şad olsun ay şəhidim. Allah hər birinə rəhmət eləsin. Bu günlərdə Bərdə şəhidlərini yad edirik. Ruhunuz şad olsun deyirik. Naməlum şəhidlərimiz, ruhunuz şad olsun. Can, naməlum şəhidimiz Elçin, Mehman, Şakir, Saadət, Zöhrab. Arxada da şəhidlərimiz var. Görün, vətən uğrunda neçə min oğul canından oldu. Neçə min oğul şəhid oldu. Hamınız bizim üçün əzizsiz, nur üzlü şəhidlər. Can, naməlum şəhidlər.
Yaraşığınıza kurban olun. Sana şehit de, namalum şehit. Hamınızı ziyaret etmeye gelmişiz hamınız. Ruhunuz şad olsun. Allah her birinize rahmet eylesin. Ruhunuz şad olsun.